Yaxşı nədir? Çox gözəl. Mükəmməl, mükəmməl. Elə bu anda baxdım Fədayə xanım bu qızı gətirdi. Bildiniz də Gül xanım dünən barışmadı həyat yoldaşı ilə. 3 uşaq qaldı belə atasız, anasız. İndi burada elə villada mənim yanımdadır. Hə, yetimlər anası xoş qədəminiz deyil ki. Niyə barışmadı? Barışmadı da, barışmadı. Yoldaşı anamla barışmadı. Yo, yoldaşı Allah'ın bir... Mən verişə baxam, amma anam hər gün baxır sizə. Yekə dəsmalı da var. Dilsiz ağızsız. Anam hər gün baxır, amma dolu Allah'a. Yoldaşı bir atam da deyil. Anam hər gün baxır sizə, yekə bir dəsmalı da var. Təzik dərmanı almaqdan yorulmuşam. Qoş şahitlərimi deyim dərsə. Çünki dağlar bağlı. Yaxşı ilə sizin verilişi. Mən utandırma bu dəqiqə bu Afrika yeməyini də yiyə bilməyəcəm. A qızım, ay bala. Bax bu gecə nəsə bir fikirləşdi. Mövzudan niyə barışmadı? Yaxşı fikirlə gələr, yox. Bu gecə Xoşqədəm xanım, heç mən fikirdən yatmamışam. Fikirdən? İnansın, həm o qədər zənglər gəlib ki, biz özümüz kirayə qalırıq, çıxardıb kirayı. Sahibi bizi uşaqları evdən. Uşaqlar indi küçədədir, bayram qalıb ki, deyir, atam yana aparım uşaqları. Kirayə başa düşmədim, bu sizə ev kirayə verən niyə uşaqları çıxardı? Deyir ki, deyir, bu danışı bayram ki, bəs mən boşanıram. Mikrofonu yaxın. Deyib ki, mən belə də istəmirəm problemli adam saxlayayım, həm də o uşaqların anası burada yox, onları kim baxacaq? Uşaqlar deyir, küçədədir, çıxırlar, ağlayırlar. Yox, o kirayə verən adamın pulunu verirsiniz. O ayıb deyil mi, utanmır mı? Deyir, pulum da yoxdur, nə bilim, uşaqlar da deyir, çıxır, ağlayır, mama, mama, küçədə, mamam da saxlaya bilmir, mama deyir, heç cürə bacara bilmir. Ona görə də qızım, barış, hey ağzını istəyir. Boşanmaqda xanım istəyir, yoxsa oğlan istəyir? Oğlan deyir ki, bu deyək aparıram, qız deyir ki, amma aliment istəyirəm, uşaqları vermirəm. Niyə boşanır? Sırf alimentə görə, yəni, nəsə bu gecə hiç yatmamışam, o qədər ağlamışam, əsəbləmişam. Deyil gecə saat 1-də gəlir elə. Belə elə, onda gəlsin. Diqqətin cəlb elə. Uşaqlar hazırda küçədədir, ev yox, heç nə yox. Mamam xalam güllədi, deyil mən uşaqları harasam. İndi elə ona görə də barış, barış. Bura bax, ay Pierre ilə Nadia, gəl bura, görürsən? Valla, hə, ən gözəli barışıqdır. 5-10 manat aliment alasın, çatdırmayasın da. Barışıqdır, döysən, söysən, vursa, iş də düzəldək sənə burada. İş də verək, yığışın Bakıya bərabər. Üzr istəyirəm, axsaqqaldan da dönədən üzr istəyirəm, burada məndən böyülər də var. O, yəni, bu dəqiqə ən asan variant odur da, yəni ki, boşanımda, yaşanlaşıb, yəni, qol səkdik. Valla, alimentə görə eləmirəm mən. Çalışdım, gedirdim, ailəm yanımda olsun. Mən çox çalışdım. Mən özüm istəmirəm ki, uşaqlarım atasız qalsın. Özüm bilirəm ki, çox çətindir. Sənə iş düzəldirəm. Atam, anam ayrılıblar. Mən o çətindir ki... Qızım, bu nənəmizin bir sözü var, deyir, duza gedirsən. Duza gedirsən. Duzdan qaydandan qayıtmaq məsələsi var. Qızım, get, iş də düzəldirəm burada sənə. Ailəni yığ bir yerə. Sənə kim nə söz verir, heç kəsə inanma. Sənə qoy bir iş verir, otur həyat yoldaşına. Allahın yazığı da oğlan. Dili yox, ağzı yox. Vursa, işgəncə versə, bir pis vərdişləri olsa, adam deyər ki, bu içki çəndi, bu xanımını döyür, bu belə eləyir. Nə dinədir ki, bunun anası güdür özlə. Mən başa düşə bilmirəm. Bu qaynanalar bir kürəkəni güdməlidir ki, kürəkən hara getdi, hansı qadınlandı ya nədir. Ayıb deyil, qaynana, sənin anan niyə güdməlidir gəlinin? Güdüb də güdüb özünün dedik. Mamam deyil, mənim adımı efirdən çəkməsinlər. Aha, anan sifariş göndərdi bura, mikrofonu. Deyir ki, yəni, mənim bir günahım yoxdur, mənim niyə adım adlanır? Xayş edirəm, oğlanı çağırın bura. Öbək iş gəlirdi, tez gəlirdi, 11 ildə görmürdü bunu. İndi onun qocalan vaxtı, getdikcə 11 bunlar da 6 yaşlandı, mənim kibir döyü ki. Aydındır, ata, səhər-səhər tamaşaçılar yaxşı-yaxşı mahnılar eşsin. Afrika yemək. Sən qəşə mahnı oxuyun. Hə, elə deyəcəm Zakir müəllim, amma bunu dadmasan oxuya bilməzsən. Oradan. İndi dadaq da pişiribdir. Pişiribdir. Fres deyirsiniz, ancaq bundan yiyib səsasını. Ola bilər ki, kimsə. Piyer bunu. Nədir? O mənlə sər yiyib. Doğuş, haradasan? Qardaşım, haradasan? Çat mənim qazıma, mən sənə qoymadım, hə, qəsib yeməkdə yeməyib gəldim. Xanım dedi, ye, get, dedim, yox, orada mükəmməl yeməklər var. Rəy bərək, gəlmişəm indi bu Afrika yeməyinə ilişmişəm. İndi, indi, doğuş. Allaha təvəkkül. Sağ olun, sağ olun.
Nuş olsun. Yok, gider. Eyla, eyla pir, mühteşemdir. Süper, süper. Süper, ellerine sağlık. Süper. Otur pir, süper. Otur görev. Gördüm. Otur bu Gül Hanım'ın yanında. Belki Gül Hanım. Mersin gelmişti o sen. Yok, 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 benim oldu. Benim oldu, indi geleceğim. Maşallah, sizi budur. Sizi budur. Arafat eller. Nasıl konuşsun? Başlayalım Zakir müəllimlə. Bəli. Mahnımı versinlər bir gözəl. Buyurun, gözəl bir mahnı. Gözəl nəğmə ifadəmişəm. Aha. Sözləri musiqisi Mətləb Ağayev. Aranjman İlham qardaşımıza. Salamlayırıq buradan.